بسم الله الرحمن الرحيم سلام على ولايتين شهيد أولنا سلام على حقيقتين حقيقي مشعلنا سلام على سلام verilmeyen güzel hanıma سلام على أدب حياده بي Məsəl xanım. Bütün dinlər, dünya xilaskar gözləyir, bilirsiniz. Bütün dinlərdə bu xilaskar anlayışı var. Bilərəkdən, bilməyərəkdən hamı xilaskarı gözləyir. O imam zamanı gözləyir. Hamı onu gözləyir. O şəxs belə bir söz deyir. Deyir, anam, anam Zəhra mənə nümunədir. Mənə nümunədir. Hə, bu gün Alemi İslami tamam heşre kadar yakacak ateşi hidrani. Anam öldü beni. Ne bilirsen Xanım Fatıma kimdi? Biz Xanım Fatıma'yı dərk eləyə bilərik. Onun dərdi ilə, onun sözləri ilə tanı Xanım Fatıma'nı. Xanımın dərdi nə idi? Xanımın dərdi özü deyildi. Xanımın dərdi haqqın məzlumiyyəti idi. Sizin dünyanızdan üç şey mənim üçün sevimlidir. Qur'an oxumaq, Allah'ın Resulunun üzünə baxmaq və Allah yolunda infaq etməkdir. Ümmətdən imamı alıblar. Xanım ona görə narahatdır. Yəni, vilayəti, imaməti müdafiə eləyir canı ilə can bahasına. Bu şəxsiyyətdir. Və bu şəxsiyyət üçün İmam Zaman deyir, anam mənə nümunədir. Nümunədir. Yəni, ümmət sizə nümunədir, xanım Zəhra. Qədrin bilin, özünüzü onu örnək seçin. Ömrümüzdə bir dəfə xanım adımızla bizi dua eləyə. Bir dəfə. Xanım, layiq deyilik, bəli, öz payıma deyim. Amma qəbrimizin ilk gecəsi bir dəfə gələsən başımızın üstünə. Deyəsən, bu şəxs Fatimidir, məni sevənlərdəndir. Bu şəxs indi evində oturub mənə ağlayanlardandır. Bu şəxs indi evində oturub balalarını qucaqlayıb, Mənə göz yaşı tökənlərdəndir. Kaş gələsən. Bu şəxs Fatimidir, məni sevənlərdəndir. Bu şəxs Fatimidir, məni sevənlərdəndir. Ey tacı səri Fatimə, bu dərdə xitam ver. Ev əhli gərək hazır ola, böylə peyam ver. Yanmış qapıda gözləyənim vardı, səlam ver. Mehmandı bugün xane-i Zəhraya, əmoğlu. Əgər ola bilirsənsə yaşadığın məntəqədə o insanlardan ki, insanlar sənə dərdin danışanda rahatlaşır, ol o insanlardan. Xanım Fatıma o insanlardan idi. Xanım Fatıma o insanlardan idi.